Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması tələbi ilə Laçın-Xankəndi yolunun Şuşa ərazisindən keçən hissəsində etiraz aksiyası 117 gündür davam edir. Yol humanitar məqsədlər üçün tam açıqdır. Aksiyanın gedişi barədə son məlumatları Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Salam Elnur, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyirli olsun könül. Sizi, tamaşaçılarımızı salamlayırıq. Bəli, Şuşada hazırda günəşli hava hökm sürür. Amma ötən gecə Şuşaya həqiqətən də çox güclü yağış yağdı, dolu düşdü. Bütün bunlara baxmayaraq 117 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Bu saatlarda yolun hər iki istiqamətində ekofəallar yenə şoarlar səsləndirib, Azərbaycanın suveren ərazilərində törədilən ekoloji cinayətlərin dayandırılmasını tələb edirlər. Aksiya ötən günlərdə olduğu kimi yüksək əhval ruhiyə ilə davam edir. Əlbəttə ki, humanitar məqsədli avtomobillərin keçidinə şərait yaratmaqla iştirakçılar çağırılar səsləndirib öz etirazlarını bildirirlər və ötən gün ümumilikdə 100-ə yaxın avtomobilin biz keçidini qeyd aldıq. Elə bugün də səhərin ilk saatlarında Xankəndindən Laçın istiqamətinə Beynəlxalq Qızılxaç Komitəsinə ümumilikdə 8 avtomobil aid olan 8 avtomobilin Laçın istiqamətinə hərəkətini qeyd aldıq. Əlbəttə, hər zaman olduğu kimi onların içərisində yenə ərazilərimizdə yaşayan erməni əsilli vətəndaşların olduğunu gördük. Bu bir daha aksiyanın dinç xarakter daşıdığını və yolun humanitar məqsədlər üçün açıq olduğunun sübutudur. İştirakçılar isə iddialı şəkildə öz mübarizələrini davam etdirirlər və bildirirlər ki, tələblər yerinə yetirilən günə qədər bu aksiya davam edəcək. Könül, mənim çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Təşəkkür edirəm, Elnur.